Bir neçə il əvvəl Lənkəranda ənənəvi sahələrdən fərqli meyvə bağları salınıb. Avropa ölkələrindən gətirilərək rayonun Ürgə kəndi ərazisində 52 hektar sahədə əkilən meyvə ağaclarında bu ildə məhsul bol olacaq. Ümumi sahənin 30 hektarı nektarin və şaftalı ağacları olan bağda bir neçə gündür sözü gedən meyvələrin, eyni zamanda əriyin yığımı aparılır. Bugünədək 1 tonu ərik olmaqla 11 tona yaxın məhsul tədarük edilib. Məhsul demək olar ki, hər gün toplanır. Hal-hazırda mövsüm olaraq şaftalı nektarin meyvələrinin yığımı gedir. Yəni, məhsuldarlıq, maşallah, bu il normaldır, yaxşıdır. Təxminən hər ağacdan gündəlik 120-130-100 kg civarında meyvə yığımı olur. Meyvələr yığıldıqdan sonra qablaşdırılıb, soyducu ambarımız, saxlanıcı ambarımız var. Orada saxlayırıq, inşallah. Alıcılar, yəni istədiyimiz vaxtı, istənilən vaxtı məhsulumuzu bazara çıxarda bilirik. Bağ sahibləri deyir ki, mart ayında çiçəklənmə dövründə intensiv yağışlar tozlanmaya müəyyən qədər təsir etsə də, aparılan müvafiq tədbirlər öz müsbət nəticəsini göstərib. Bundan başqa il boyu lazımi aqrotexniki qulluq göstərilən bağda biokimyəvi üsullara xəstəlik və zərərvericilərə qarşı mübarizə tədbirləri görülüb. Meyvənin növündən asılı olaraq bir ağacdan orta hesabla 120-130 kilo məhsul dərilir. Sərfatçılar bol və keyfiyyətli məhsul əldə etmək üçün qulluq, yığım proseslərinə mütəxəssis məsləhətlərindən yararlanır. Yaxşı məhsul götürməkdən ötürüb, biz qış mövsümündən tutub, payız mövsümündən tutub, ta ki, yaz mövsümünə qədər bütün ağrıqlarını qulluqlar, yəni dibinin yumuşaldılması, budanmanın aparılması, dərmanlanması, suvarılması, hamısı həyata keçirilməlidir. Yəni gördüyümüz bağda da hamısı bütün işlər hamısı həyata keçirilib. Ona görə də bizim məhsulumuz boldur, yüksək məhsul gözlənilir. Bağlardan toplanan məhsul təsərrüfatın anbarında saf çürük edilir, tarlalara düzülərək soyuducu anbara yığılır. Daxili bazarda kifayət qədər tələbat olduğundan alıcılar əsasən yerli tədarükçülərdir. Meyvə Bakı və Respublikanın digər bazarlarında da satışa çıxarılır. Bu il ərazidə daha 2 hektar sahədə müasir texnologiyalar əsasında məhsuldar meyvə tinkləri əkilib yeni bağ salınıb. İlkin olaraq daxili bazardan başlamışıq. Daxili bazarda meyvənin ən gözünə, ən yaxşısını çalışırıq. Daxili bazarda satışını həyata keçirək. Məhsulumuzun, yəni kifayət qədər məhsulumuzun olması xarici bazara çıxmağımıza da imkanı yaradır. İnşallah qismət olsa xarici bazara da bəli çıxacağıq. 5-6 illik, 5-6 yaşlı ağaclarımızdır. Yəni yeni bağ sahələrdə salmışıq. Çavan ağaclarımız da var, 1-2 illik ağacları da var. Onlardan 3 ildən sonra məhsul götürəcəyik inşallah. Hələ ki bütün aqronomik texniki qulluqlar aqronomumuz tərəfindən tapşırıqlar əsasən mövsümə uyğun olaraq bütün lazımi tədbirləri görürük. Budamasıdır, gübrələnməsidir, digər lazımi tədbirlərin hər biri həyata keçirilir. Bir neçə gündən sonra isə gilas yığına başlanılacaq. Daha sonra gavalı, armud, heyvanın yığım dövrü olacaq. Bu mövsüm bağda 150 tondan çox meyvə tədarükü gözlənilir.